Sağlam dostlar, hoş gördük her birinizi. Bugün yağışlı bir gündü. Mətbəxtə edirik çəkilişimizi. Maraqlı bir salat, maraqlı bir qələnatı hazırlayıram. Biz axıra qədər izləyin. İnşallah ki, əminəm ki, bəyənəcəksiniz. Birinci söyüb qələnatımızı hazırlayaq. Bunun üçün xəmir etməliyik. Xəmirim üçün lazımdır 5 stəkan un, 1 dolu çay qaşığı duz, 1 dolu çay qaşığı quru maya, 1/2 stəkan duru yağ, 1 ədəd yumurta, 1/2 ilıq su ilə xəmir yoğururuq. Biraz bərk xəmir olmalıdır. Xəmirimizi biz 15-20 dəqiqə dinləndirək. Xəmirimizi yoğurduq. Bizə lazımdır toyuğun bu hissəsi. Demək, qara istiot, sarı kök, paprika, duz, bir də soğan. İndi birinci toyuqlarımızın tutuları yanı təmiz yuyaq. Bunu tuzluyaq, sötləyək ki, xəmir dinlənənə qədər biraz dadını alsın.
keçəcək salatımızı. Tərəvəzlərini bişirək. Dostlar, salatımız üçün nə lazımdır? Bu salatı özümdən idey edirəm. Belə də adlandırdım ki, pay salatı adını belə edək. Belə deyək. Bizə lazımdır nar, kartof, yumurta, süd, toyuğun döş filesi, çuğundur, yer kökü, qoz ləpəsi, duz istiyot, bir də xama qarışığı mayonez. Çuğundurla yer kökünü bişirmişəm. Kartofla yumurtanı bişirək, ardıcılıqlı göstərmişəm. Dostlar, buxarda pişirəcəm, yəni su buxarında. Demək, içində yumurtaları qoyaq, suda pişirin. Kartofu, yer kökünü belə buxarda pişirəcəm. Biraz yumurtaları belə buğda sindirək ki, soyuqdur, isti suda salan kimi çatlamasın. Demək, kartofdan qabaq yer kökünü bişirmişdim, sarısı, onu da buğda bişirmişdim, sarısı suyunu keçib, yumurtalarımız sapsarı saralıb, sanki boyanıb. Thank you.
Demek adeten demek salatlara dana et olsun, toyuq et olsun soğutma pişib dedirik. Bu fərqlidir. Qızartdım. İndi hamısını uzun soğuk doğruyuram. Yoxsa mütləq belə qızardılmış hazırlayın. Belə qızardılmış toyuğun döş filəsindən çox dadlı dadır salat. Ən sonuncu çuğunduru çəkib tam üzərini salatımızın üzərini bununla örtürük. İndi salatımızın üzərini bəzəyək, dekor verək. Dostlar, mən salatımı böyük bir ölçülü qabda elədim. Siz istəsəz bunu balaca bir ölçülü qabda edə bilərsiniz. Mən sadəcə tort formasında böyük belə etdim. Belə çox maraqlı görünür.
Bunu artık yeni ile yakınlaşır. Salatımız bir növdə yeni ile hatırlattı. İndiden paylaşıram ki sizlere de bir örnek, bir fikir olsun ki böyle yaddaşınıza saxlayasınız ki böyle bir güzel salat yeni için süfrəmizi hazırlayabiliriz. Dostlar, payız salatımız da hazırdır. Həqiqətən çox gözəl alındı. Qoyuruq soyuducuya. 3-4 saat soyucuda qalmalıdır. Tam dadını alsın. Biz ona kimi söyüb qəlyanatımızı hazırlayaq. Arası üçün də istifadə elədiyim yağ dostlar 250 qram ev temperaturunda yumuşadılmış kərə yağı idi. Kündələrimizi qoyuruq buzluğa, yarım saat qədər buzluqda donsun, sonra göstərəcəm necə etmək lazımdır.
Kremerimizi soyumuzdan çıxartdıq. İki tane kündədir. Birini alt kündə, birini üst kündə el yayacağım. Xəmirimizi bu ölçüdə açdıq. Soğanlar doğradıq halığa. Hər toyuq budunun altından doğramış soğan qoyuruq. İkinci gündən də belə toyuq budlarının üstünə salıb forma veririk. Üzeri için de bir tane yumurtanın sarısını istifadə edirik. Sobamızı da önceden isitmişik. 150-160 dərəcədə təxmini 40-45 dəqiqəyə alt üst rejimində pişiririk. Gözləri köpüb. Ona görə asfalt edirik ki dostlar, içindəki toyuq budur. Demək çiğ olduğuna görə tam pişməlidir. Tamamilə xodunu 120-130 dərəcəyə indirmişəm.
Tort kimi kesin. Boş kapılarına gel. Dostlar, həqiqətən çox əladır, dadlıdır, bol vitaminlidir. Hazırlayın, siz də bəyənəcəksiniz. Hazırlayın, hər kəsə nuş olsun, göz axtınızı da hava edin. Boş kaflarınızı verin. Hayır, göre verin birinci. Dostlar, həqiqətən çok güzel. Xırt xırtlı, baxın. Necə güzel. Bir, sanki bir növdə fəsəl yoxşuyur. Gətirdim. Dostlar, baxın, toyuğun bu hissəsi xəmirin içərindən deyərlər necə oldu bişdi. Baxın, tamamilə əti tam bişir. Dadı da çox gözəldir. Çörəyi özündən gəlin.